Xoş gördük hər birinizə, əziz dostlar. Salamlayıram sizi. Bugün Azərbaycan TV-nin efirinə təcili bir vəziyyətdə çıxmağa məcbur olduq. Çünki bir savad, bir neva, ağıldan kəm savadsız bu müxalifətin fəaliyyəti adətən bizi məcbur eləyir ki, tez-tez kameralar qarşısına çıxaq və onların savadsız düşünülməmiş hərəkətlərini ictimaiyyətimizə çatdıraq. Cəbhəçi trollar narahat olmasınlar, bu dəfə Əli Kərimlidən danışmayacağım. Bu dəfə onların mətbuat patriarxı olan Qənimət Zahiddən danışacağım. Qənimət Zahid tez-tez ona bir savad deyir, buna bir savad deyir. Özünü çox böyük bir savadlı birisi hesab eləyir və dünənləri canlı yayında çox böyük bir quş buraxıb. Elə bir böyük bir quş buraxıb ki, o Azərbaycan Xalq Cəbhəsindən və Milli Şuradan da böyük olub. Və bizim hər gün dəfələrlə qeyd etdiyimiz bir fikri müxalifətin seçki təcrübəsizliyi və savadsızlığı ilə bağlı fikirlərimizi bir daha təsdiq edin. Qənimət Zahid canlı yayımda Güya, Qax rayonunda hansısa seçki məntəqəsində web kameranın torba ilə bağlandığını əks etdirən kadr nümayiş etdirir. Və ermənini özünə dost hesab eləyən, ermənini ümumiyyətlə düşmən hesab etməyən Seymur Həzə adlı birisinin qaynatası Tofiq Yaqublu da ürəkdən gülüb, əl çalıb və başlayıb bu barədə danışmağa. Əlbəttə ki, onların bu savadsızlığı və bu qədər bir savad olmaları, seçki haqqında məlumatlı olmamaları bizi məcbur etdi ki, onları həm savadlandıraq, həm marifləndirək, həm də ictimaiyyətimizə göstərək ki, bu insanlar nə qədər savadsızdırlar və yalan danışırlar. Özünüz də indi fikir verin, həmin kadrlara baxın, Qənimət Zahidin təqdim etdiyi kadrlara. Görəcəksiniz ki, Qənimət Zahidin təqdim etdiyi şəkil yalan informasiyanı özündə daşıyır. Nəyi yadıma saldı? Deməli, mən sosial şəbəkələrdə rast gəldim ki, MSK-nın bu saytında nə olur axı, məntəqələrdə güya onlayn müşahidə eləmə imkanı var. Bunlardan birinin, Qaxdakı məntəqələrdən birinin şəklini mənə çəkib göndəriblər. Mən indi bunu ekranda göstərirəm, yəqin siz görmürsünüz, amma izləyicilər görür. Deməli, orada müşahidə kamerası var. O kamera təbii ki, ötürür də MSK-nın saytına. Onu bəliyiblər. Onu parçayla büküblər. Beləliklə, əziz dostlar, Qənimət Zahidin yalanını ifşa eləyən növbəti kadrı sizin diqqətinizə təqdim edirəm. Diqqətlə baxın, görürsünüz ki, həmən kadr məktəbdə müşahidə aparmaq üçün təhlükəsizlik kameralarından biridir. Onun kimi digər bir kadr da var və həmən kameralardan aparılan müşahidələri də əks etdirən monitor da mövcuddur. Onu da sizin diqqətinizə çatdırıram. Və görürsünüz ki, bu heç bir seçki prosesini izləmək üçün quraşdırılmış web kamera deyil və hər hansısa web kameranın üstü torba ilə örtülməyibdir. Hətta bir qədər dünya görüşü sabadı olsaydı, Qənimət Zahid də, Tofiq Yaqublu da görərdi ki, müşahidə kamerasının elektrik naqili birbaşa tavanın altından gəlir. Amma məntəqələrdə quraşdırılan müvəqqəti həmən web kameraların naqilləri aşağıdan yuxarıya doğru gedir. Yəni onların elektrik təchizatı mütləq vacibdir ki, onlar canlı yayımda seçkilər prosesini göstərə bilsin. Bax, beləliklə dostlar, bir daha gördünüz ki, Qənimət Zahiddən tutmuş Azərbaycan Xalq Cəbhəsindən bütün trollarına, onun rəhbərliyinə, hətta Milli Şurada təmsil olunanların belə nə qədər seçki təcrübəsizliyi və savadsızlığı var. Bunu hər biriniz bir daha görün və onu da yadda saxlasın ki, bu seçkidən ağız dolu danışan cəbhə trolları Yeni Azərbaycan Partiyasının sadə bir gəncinin seçki barədə anlayışı, təcrübəsi, savadı, onun ayağının bildiyini belə Qənimət Zahidin, hətta Tofiq Yaqubunun başı belə bilmir. Bir daha, əziz dostlar, siz bu kadrlara baxın və doyunca müxalifətin savadsızlığına gülün. Sağ olun, dostlar, hələlik.